Kanalımıza müraciət edən Göyçay rayonu Çərəkə kənd sakini Şakir Əhmədov bildirir ki, o 1992-ci ildə Göyçay rayon hərbi komissarlığının çağırışı əsasında 1-ci Qarabağ müharibəsində iştirak edib. Şakir Əhmədovun sözlərinə görə o Ağdamda yaralanıb. Lakin yaralandıqdan sonra hospitalda yatdığı və ya müharibədə iştirak etdiyi barədə sənədlərini ala bilmir. 1992-ci ildə Azərbaycanın torpaqları uğrunda gedən döyüşə Göyçay rayonunun hərbi komissarlığı tərəfindən fabrika gəlib mənə və həmən vaxtı mən getmişəm Ağdamın Naxçıvan yerində güllə yarası almışam. Həmən 1992-ci ildən bugünə kimi mən sənədlərimi təqdim eləmişəm. Heç bir yerdə mənə köməklik olmayıb. Göyçay rayonunun xəstəxanasında da olmuşam bu günlərimdə. Neçə gün, neçə vaxtı gedib gəlirəm, mənimlə orada yatdığım sənədləri ala bilmirəm. Mən Göyçay rayonunda xəstəxanasında 3 ay müalicə oldum. Sonra mən o gündən bugünə kimi vəziyyətim də çox pisdir. Vətəndaş Prezident İlham Əliyevə müraciət edərək ona əlillik təyinatı və ya müharibə veteranı adının verilməsini istəyir. Mən buradan ölkə başçı İlham Əliyev cənablarından xahiş edirəm ki, mənə nə əlillik, nə də müharibə iştirakçı adı verməyini xahiş edirəm.